Deyirsə biz keçid alacağıq. Elə uşaqlara ki onlar həqiqətən də bax elə çox gülər üz siması ilə, çox xeyirxahlığı ilə hər zaman belə ətrafdakıların diqqətini cəlb edə bilir. Söhbət. Bəli, söhbət Down sindromlu uşaqlardan gedir. Onların da qayğıya, sevgiyə, bizim diqqətimizə hər zaman ehtiyacı var. Biz elə etməliyik ki, onlar cəmiyyətdən çıxdaş olduqlarını hiss etməsinlər. Öz istedadlarını və bacarıqlarını maksimum dərəcədə nümayiş etdirə bilsinlər. Bunun üçün hansı addımlar atılır? Müdafiə ilə yanaşı onların diqqətə, qayğıya, sevgiyə və bir az da istedadlarının üzə çıxarılmasına ehtiyacları var. Çünki onlar Down sindromlu uşaqlarda hərəsi bir xüsusi bacarığı ilə seçilir. Onları nümayiş etdirmələri üçünsə bizim köməyimizə ehtiyacları var. Hər şey mümkündür. Layihəsi də məhz bu məqsədlə həyata keçirilir. Down sindromlu uşaqların müxtəlif sahələrdə özlərinin göstərilməsi, cəmiyyətə inteqrasiyası, inkişafı ilə bağlı müxtəlif işlər görünür. Bugün isə, bu bayramda isə biz həmin uşaqların Azər xalçaya, xalçalar dünyasına səyahətini təşkil etdik. Deməli, layihə çərçivəsində Down sindromlu uşaqlar xalçalara baxacaqlar, xalçalar dünyasına səyahət edəcəklər və daha sonra Azərbaycanın milli ornamentləri ilə tanış olacaqlar, onları rəngləyəcəklər, iplər, saplarla yaxından tanış olub özlərini toxunmaq prosesində də sınaya biləcəklər. Layihənin məqsədi Down sindromlu uşaqların sosial reabilitasiyasına töhfə verməkdir. Eyni zamanda bu kateqoriyadan olan uşaqların bacarıqlarını inkişaf etdirmək, onların öyrənmə qabiliyyətinə yiyələnməsinə dəstək olmaq layihənin əsas komponentlərindən biridir. Azər xalçı AZC ilə xalçaçılıq sənətinin təbliğ olması, onun Down sindromlu uşaqlarımız arasında həyat, müxtəlif praktiki vərdişlərin yaranması, həyata keçirilməsi bağlı olaraq həyata keçirilir. Bu layihənin məqsədi ondan ibarətdir ki, uşaqların mədəni sosial-psixoloji həyata adaptasiyası, onların cəmiyyətdə, real mühitdə ünsiyyətdə olması və öz inkişafı və idarə və bacarılarının daha mütləq formada idarə olunmasıdır. Təşkil olunan bu kimi tədbirlər həm də Down sindromlu uşaqların özlərinə yeni dostlar qazanması baxımından çox vacibdir. Onlar burada həm də birlikdə, komanda şəklində işləməyi öyrənir, bir-birinə kömək edirlər. Təbii ki, peşəkarların dəstəyi də mütləqdir. Özlərinin də maşallah rəng seçimləri çox yaxşıdır. Mən bir üçü ilə indi hal-hazırda işlədim. Onlar öz indiki al-əlvan rənglərdən, bahar, ab-hava rənglərdən istifadə edirlər. Biz hal-hazırda onlarla xalça, milli xalça ornamentlərimiz üzərindən işləyirik. Onlar onları öz seçdiyi, xoşlarına gələn rənglərlə rəngləyirlər. Biz də onlara kömək edirik. Dünyanı isə onların gülüşü, sevinci boyuyur. Çünki onlar həm də sülh göyərçinləridir. Hər gününüz bayram olsun, əziz balacalar. Çinarə Vaqif, İlxan Novruzov, Teleseher.